Biz məktəbdən gələndən sonra sinif yoldaşlarımız, məhdə uşaqlarımız kəntin mərkəzində olan təpədə sürüşməyə çıxırıq. O qədər sevincli oluruq ki, yemək yeməyə belə yadımıza düşmür. Uşaqların da xoşuna kirşə sürmək çox xoşlarına gedir. Hətta elə olur ki, axşam saat 10-da gedirik evə. Mən Sumqayıtdan gəlmişəm. 3 gündür ki, buradayam. Kirşə sürürük, təzə dostlar tapmışam. Çox eğlənirik. Mən bu kənddən biraz aralıda qalıram, amma qar yağanda gəlib burada dostlarımla sürüşürük. Günümüz çox maraqlı keçir.